İranın bütün şəhərlərində ayağa qalxmalıdırlar. Hardan olur olsun silah əldə eləməlidirlər. Beləcə bir gün, iki gün ərzində nə qədər ayatolla var, hamısını gedib məhv eləməlidirlər. Azərbaycan xalqına bu lazımdır. Qəzəb və qisas. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə qocaman yazıçı, filosof Əlisə Nicatdır. Əlisə müəllim, xoş gördük sizi. Çox sağ olun. Var olun. Əlisə müəllim, bilirsiniz ki, sentyabr 16-sından bəri İran çalxalanır demək olar. İnsanlar bir qadının öldürülməsinə görə İran rejiminə etirazını bildirir. Yəni, çox gərgin vəziyyət yaranıb İranda. Hətta yəqin məlumatınız var, Tehran şəhərində siyasi məhbusların olduğu bir həbsxana da yandırıldı. Yəni, çox dünyanın bu gərgin vaxtında İranda da çalxalanma baş verir. Eyni zamanda onu da bilirsiniz ki, bu ölkədə etirazlara rəğmən İran ordusu Azərbaycanla sərhəddə geniş miqyaslı təlimlərə başlayıb. Hətta Araz çayı üzərində üzən körpülər və digər hərbi qurğular yerləşdirib. Sizcə bu İranda baş verənlər nədən xəbər verir? İlk öncə bu etirazlara, İranın çalxalanmasına münasibət bildirmənizi istərdik. Bəli, çox sağ ol, suala görə. Məsələnin tarixi çox qədimdir və ümumiyyətlə dünya xalqlarının həyatında bundan böyük problem, bundan böyük məsələ də yoxdur. O ki, İranda başlanıb, İran tarixində ən böyük bu sarsıntıdır. İndiyə qədər çox olmuşdu, amma bu dəfə hamıdan artıq oldu və demək olar ki, hamı ayağa qalxıb. Və bu da ondan nəticədir ki, daş qayaya rast gəlib. Yəni, İran mənfur molla rejimi qətiyyən zərrə qədər də olsun güzəştə getmək. Azərbaycan xalqına, eyni zamanda o digər xalqlara, ki bu barədə də danışacaq, digər xalqlara zərrə qədər də olsun azadlıq, ədalət, yəni onların milli hüquqlarına aid heç bir güzəştə zərrə qədər də olsun getmək istəmir və getməyəcək də. Çünki bunlar yaxşı bilirlər ki, kisənin ki bir balaca dolu kisə, ki balaca bir deşi oldu, partladı, qutardı, onun qabağını almaq olmur. Çünki o şey daha mümkün deyil. Çünki o bilir ki, o şey birinci nə istəsələr, birinci ödənilir, dalı gələcək, istəyirlər, gələcək, yığılacaq, o şey zəncir varı və onun qabağını almaq olmayacaq. Ona görə bu məsələ məni çox düşündürür. Azərbaycan türkləri ki, elan edirlər ki, sayımız 40 milyondur, zaten ola bilər, nə qədər olsun 30 milyon. Laf olsun, bütün İranda 40 milyon, xaricdəkilər də zadla. Bu məsələ say çoxluğunda deyil. Məsələnin mahiyyəti xalqın xarakterindədir. Xalqın azadlıq ehtirasındadır. Xalqın müstəqillik həvəsində, tələbatındadır. Məsələ bundadır. Bu say çoxluğu əlbəttə o mənada yaxşıdır ki, yəni İran ərazilərinin demək olar ki, yarısı Azərbaycan ərazilərdir və yaxşı xoşbəxtlikdən Azərbaycanlılar İranda da bizə olduğu kimi kompakt halında yaşayırlar bir yerdə. İndi düzdür, başqa İran şəhərlərində də, Fars şəhərlərində, İsfahanda, Şirazda, başqa uzaq şəhərlərdə, Qumda, başqa uzaq şəhərlərdə də Azərbaycan türkləri yaşayırlar. Amma bunu qoyaq, bu hələ başqa məsələdir. Bu sonraki məsələdir. Biz söhbət gedir ki, bütöv Güney Azərbaycanlı ərazisinin müstəqilliyindən, azadlığından söhbət gedir. Bəli. Ona görə bəziləri deyir ki, ay filan biri çıxış edilir həmçə. O bütün İran, harada İsfahan da bizimdir, nə bilin Şirazda bu qədər Azərbaycanın türkü var. Onlar da bir lazım deyil belə şeylər. Lazım deyil, İsfahanın, Şirazın sahibi var. Farslı onun da sayı 20 milyondur. O başqa kürt şəhərləri, onlar hərə özü üçün öz adlıdır, hərə özünə günahlayır, hərə özünə günahlamalıdır. Lazım deyil onlar, onlar o zat demişlər, sonraki məsələdir, məşrubat demişlər. İndi məsələ nə yerdədir? İndi mən bu barədə
o çıxışlara qulaq asıram, dönə-dönə, hər yanda çıxış edirlər. Xüsusən xaricdə Azərbaycanlıların, Güney Azərbaycanlıların xaricdə yaşayanları dönə-dönə bütün kanallarda çıxış edirlər, yol göstərirlər, mübahisə edirlər, bir-birinin əleyhinə gedirlər. Mən bir təcrübəli adam kimi, dünya tarixinə beş barmağı kimi bələd olan bir adam kimi, dünya fəlsəfəsi içində yaşayan bir adam kimi, eyni zamanda Azərbaycan tarixinin bütün altın üstün zərrələrini də bilən bir adam kimi mən bir növ öz mülahizələrimi bildirib, bir növ bu məsələlərə axı bir aqsaqqal olmalı da, bir dənə olur da, beş dənə aqsaqqal olmur ki, bir dənə lider olur da, bütün hərəkatların bir lideri olur. Lenin olmasaydı, heç bir inqilabcad baş tutmayacaq, olmayacaq, bir dənə Lenindir. Qorudu, saxladılar, sonra da gördülər lazım döyü, başını gedilər özləri, yıxdılar bir dənə arvadın boynuna. Bunlar heç bir dənə olmalıdır. Ona görə bu təcrübəli, necə ki təcrübəli və bu barədə çox düşünmüş adam kimi mən öz mülahizələrimi bildirmək istəyirəm. Buyurun, Vəlisə bəyəm. Deməli, niyə Güney Azərbaycanda qiyam qaldıran, küsələrə axışan, gülləbaran edilən xalqa heç yerdən, heç vaxt bizə dəstək gəlmir. Niyə onlara heç yandan bir dənə dövlət yox deyə onları desin ki, ay Azərbaycanların burada hüququ İran, sən niyə onlara vermirsən, Müsteyir? Heç yandan, heç yandan, heç elə bir, elə bir ki, gölə daş atılır. Heç yandan səs soru yoxdur. Niyə belədir? Ancaq Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı dəstəkləyir. Siz gəlisi deyir ki, hə, filan dadın günə rahatlığını bildirir, filan belə. Heç nə demək deyil də. Kim də ona əhəmiyyət verər? Mən de izah edeyim niyə belə. Bu suala yəqin ki, heç kim cavab verə bilməyəcək. Amma mən cavab verim. Ona görə belə olur ki, dünyanın hansı ölkəsində olur da olsunlar, Azərbaycanlılar o ölkənin həyatında heç nədirlər. Yəni, yox kimi, hətta lütuzadə kimi nəsə bir iş görsələr belə, yox kimidirlər. Bütün ölkələrdə ermənilər hamı bilir belə fəal, belə liderləri, Ulyan Saroyan kimi böyük yazıçıları, nə bilim nələri, nələri, liderləri, təşkilatları, nələri, pul yığanları, hər nələri var. Amma bir dənə Azərbaycanda eşitmirsən, halbuki o nə qədər sayları, heç sayları bilinmir, yoxdur. Onlar o yerin, o ölkənin həyatında yox kimidirlər. Birinci səbəb budur. İkincisi, bütün ölkələrdə də hər iki Azərbaycanda olduğu kimi biraz yumşaq desək, Azərbaycanlıların bir-birindən xoşları gəlmir. Bax, hər yanda təşkilatlar var, o bunu bəyənmir, bu onu bəyənmir, bu onu töylü, bu lənət deyir, o onu zəvəli, əleyhinə çıxır, bu onu yoxdur, belə olmaz. Bir ölkədə bir dənə təşkilat olar, bir dənə təşkilatın bir lideri olar. Heç birinin də bir dənə lider yoxdur, bilinmir, bunlar kimdir, nə edirlər, ancaq nə ilə məşğuldurlar. Bütün gün güneydə neçə aydır ki, xalq ayağa qalxıb, küçələrə axışır, mənfur molla rejiminə qarşı narazılıqlarını nümayiş etdirir, müəyyən tələblər irəli sürürlər. Amma heç bir qiyam, heç bir ölüm təhlükəsinə səbəb olacaq, çılgınlıq, heç bir konkret hərəkət və iş demək olar ki, yoxdur. Xırda-xırış şeylər var, o özləri siz deyən kimi, məsələn, turmə alınır, nə bilim, kisədə nə olur, filan yerdə bir, nə bilim, əskərlər vuruşanda bəzilərinin öldü, cəmaat daş atıb ölüb, nə bilim. Var, belə şeylər olur, xırda-xırda belə şeylər. Amma konkret heç bir siyasi mübarizə, hərbi yüzdə mübarizə yoxdur. Yalnız qışqırıb, bağırıb, Türkün dili var olsun, istənməyən kör olsun. İndi yaxşıdır ki, Təbrizdə biraz şuar, ucaq biraz mütərəqqi olub, ucaq azadlıq, ədalət. Milli hökumət. Milli hökumət tələflər. Bu da ötəri də bir ən dedilər, ondan da qutardı. Bunun üçün, bunun üçün, indi oxuyuram, deyirəm. Sonra da evlərində çəkilmək. Bir növ, elə bil ki, tamaşa göstərirlər, 2-3 gün çıxırlar, mübarizə aparırlar, indiyə qədər mən 10 dəfə görmüşəm. Sonra da çıxır gedirlər, elə bil heç nə olmuyor, heç nə baş vermiyor. Sonuncu çıxışlar da yüngül keçən əvvəlki çıxışlar kimi,
Gelsin, heç neyle nəticələnəcək belə getsə. Bəs niyə belə? Çarası nədir və necə olmalıdır? Bir neçə əyani nümunə və ya misal gətirim. Əvvələn bu çıxışlar əsrlər boyu absolutizm üsul idarəsində yaşayan və artıq 200 ildən bəri əbədilik demokratik idarə üsulu əldə edən Fransız kütlələri kimi nümayişlər zamanı Fransada deməli kütlələr əsrlər boyu təxminən 100 il, 200 hələ gedirdi də mübarizə Fransada. 500 ildir mübarizə gedirdi. Kütlələr çıxırdı, yadında da o turmanın qalanı almışlar. Onunla da Fransada hakimiyyət dəyişdi falan. Həmişə gedirdi. Və bunlar nə edirdilər bu kütlələr? Yenə də Fransada etirazlar baş qaldı. Bəli, hə, görsənmi? O onda nə edirdilər? Onda 200 il qabaq. Hamı döşlərinə yazırdılar. Ya da ki plakatlarına yazırdılar. Nə yazırdılar? Fransızlar nə tələb edirlər? Nə yazırdılar? Viva la morte. Yəni, yaşasın, ölüm. Hamı sinəsinə yazırdı 100 milyon adam. Döşlərinə yazırdılar, bayrağına nə yazırdılar? Yaşasın ölüm. Ey Fransız kralı, öldür bizi. Fransız kralı da indi müəyyən qədər öldürüb, bütün xalqı öldürüb, qırmaq mümkün deyil, axı, olmayacaq. Bu nə? Bax, budur, şuar budur. Bax, Güney Azərbaycanında da buna hazır olmalıdırlar. Yəni, yaşasın ölüm, yəni, hamısı, bütün nümayişçilər ölümə hazır olub. Ölüm deyə küçələrə axışmalıdırlar. Bu bizim Güzey və Güneydə yoxdur. Bu isə yoxdur bizdə. Nə Güzeydə var, nümayişlərdə olurdu, nə də Güneydə. Əksinə, biri qurban verəndə bizimkilər o dəqiqə ağlaşma, indi də necə canıbda, ha 8 nəfər ölüb, ha 3 nəfər ölüb, ha burada biri öldü. Yəni burada oca ağlamaq yeri deyil. Kim öldü, kim qaldı? Onsuz da hamımız ölürük də. Bu dəxli yoxdur ki. 50 il yaşadı. Dünyada da azadlıqdan qiymətli şey yoxdur ki. Müstəqillikdən, Cənubi Azərbaycanlılardan başqa bir də kürtlərdir, səpələniblər. Elə müstəqil olmayan böyük xalq var. Yoxdur. Bu ikisindən başqa yoxdur dünyada, heç yerdə. Bunun da səbəbi nədir? İndi deyim sizə. Əlcəzair xalqı 130 il idi ki, Fransanın müstəmləkəsi idi Əlcəzair. Hamı bilirsiniz. Bəli. 20 ərəb dövlətindən biri olar, amma öz dövləti yoxdur. 130 ildir müstəmləkəsi. Fransızlar da nə qədər yumuşaq oldu, Ruslardan nə qədər yaxşı olsalar da müstəmləkə müstəmləkədir. Yəni, Əlcəzair nəyin ki, öz dövləti vardı, öz prezidenti, öz hökuməti, öz parlamenti yoxdur. Hətta öz bayrağı, himni, gerbi, başqa dövlət rəmzləri də yoxdur, heç nə yoxdur. Sərvət də ki, öz növbəsində daşınıb, cüzi bir hissəsi xalqa verilirdi. Nəhayət, keçən əsrin ortalarında yadındadır. Əlcəzair ərəb xalqı ayağa qalxıb müstəqillik tələb etdi. Aydındır ki, heç bir müstəmləkəsi dövlət xoşluqla hakimiyyətdən getmir. Hətta Afrikanın qəbilələri də yalnız uzun illər əldə silah vuruşaraq müstəqil dövlət olurlar. Afrikada yadımdadır, hamısı bir-bir. Hamı ayağı hardan silah tapırdılar, ordu yaradırdılar, vuruşurdular Fransa müstəmləkə orduları ilə İngiltərə. Vuruşurdular 5 il, 10 il, vuruşurlar, azır alırdılar. Əlcəzair xalqı isə, ey ideologlar, yol göstərənlər, alimlər, politologlar, özündən razı analitiklər, sayınız hesabınız yoxdur. Hamınız da öz ağlından başqa dünyada hər şeydən narazısınız. Qulaqlarınızı açıq qulaq asın. Əlcəzair xalqı əldə silah ümumiyyətlə əllərində nə keçdi Fransa ordusu və müstəmləkəçiləri ilə düz 10 il mübarizə apardılar. 10 il müharibə apardılar. 10 il. Əlcəzair öz müstəqillik tələb elədi. Heç kimdə yardıma gəlmədi. Amma xalq ayağa qalxıb 10 il vuruşdu. 10 il ərzində 1 milyon Əlcəzair ərəb qırıldı. 1 milyon.
Bir milyon Arap kırıldı azadlık uğrunda, müstakillik uğrunda mübarizada. Ahırda bütün dünya gördü, Fransa devleti de gördü, eşida. Ne kadar bunları kırmak olar, ne kadar olar. Vallahi 10 elde dair, o vakit elde dairin sahibi bizde kuzeyde olduğu kimi 10 milyon idi. 1 milyonu 10 ile kırıldı. Ahırı Fransa, tali oğlu belli, müstakilliği oldu. Bak budur, yol budur azizim. Bundan başka yol yoktu. Yani ölümü göze almalı. Beli, özümüz almalıyız, özümüzü kurban etmeliyiz. Başka ay yoma kömek, o Şehreganlı mənim hürmetim var, yaşlı adamdı. Neçə ildi indi cənubun rəmziydi lə. Hə, indi durub başlayıb, hay bizə yalvarır, bizdən kömək istəyir. Nəm Türkiyəli dəstək eləmir. Hə, heç kimdən dəstək olar, olar. Olmaz, özün getməlisən. 40 ayıb deyə, 30 milyon, 40 milyon ondan bundan yolçuluq eli, dilənçiliyi dəstək arzındadır. Sənə nə dəstək? Azərbaycan hökuməti arxa planda da olsa dəstək verməli mi sizcə? Vermir de, vermir. Azərbaycan da vermir. Türkiye'de neye göre, hele böyle sözler, Erdoğan bayatı deyir, okuyur, vay arazi böldüler. Ama gel konkret işe hiç neylemir. Şimdi ya İran'la tokuşmak istemirler, ya Rusya'dan, Rusya İran'la aydındır, kardeşler de. Evet. Karakterleri eynidir. İran'ı saklayan ancak Rusya'dır. Amerika'nın da işi yoktur. Amerika'nın böyle bir şuarı var. Mende insinopeliyelerde var. Amerika haradasa halk ayağa kalktı, kalktı. Kurbanlar verdi, uzandı Elzadayar kimi. Ondan sonra Amerika gelir kömeğe. Evvelen haberdar edilir o devleti. Ondan sonra çekir kömeğe. Nece Afganistan'da? Yadızda da Afgan buruşurdu. Amerika gözlediler. O kadar gözlediler Elzadayar kaldı da kırılıp tarı. Ondan sonra verdi, silah verdi, Afgan halkı aldı, başladı Rusları kırmağa. Ondan sonra kırmaya Ruslar kuyrukları bizi saldılar, çırıp gittiler, çizdiler. Gittiler Afgan halkı azarlığı. Bak budur olur. Yoksa mezlum millet, çöhre kanlı, azizim, hürmetli adamsan. Mezlum millet demezler, 30 milyon halk. 30 milyon halk mezlum olsa o ölmelidir, mahvolmalıdır. Kül mezlumun başına. Mezlum nedir ha? Kahraman halk eləməkdən. Kurban halk. Şimdi ben burada yazmışım. Yani keçen əsrin ikinci arasında şimdi bir əhvalatda danışayım. Bu tura əhvalatları koyayım. Bangladeş'e misal getirin. O vaxt İngiltere ayırdı Hindistan'ı. Evet. Müslümanlar harada çoxluqdu oldular. Pakistan, harada azdı, Hindular çoxdu, onlar oldu, Hindistan'la kaldı. Bir ülke demeli ayrı düştü Pakistan'la. Ahali Müslüman idi, ama Bengallar idi, Bengal halkı, Hind halkı idi. Hind halkı idi, ama hamısı Müslüman idi. Ona göre orada müstəqilli oldu. Ama onunla Hindistan arasında, onunla Bangladeş adlandı, Bangladeş'le Pakistan arasında Hindistan kesmişdi. Yani bir başka alaka yok idi. Buna göre sonralar Bangladeş'te Mücibir Rahman adlı bir adam, siyasi xadim çıxdı meydana, başladı, lider oldu, sonra seçildi ülkede prezident ve elan elədi, Bangladeş'i Pakistan'dan ayırdı. Oldu müstəqil dövlət. Bu adam, bu aydındır ki, biraz ki xalqın məhəbbəti oldu, o dönüb olur. Ona görə seçki qanunu olmalıdır. O ki, xalqın məhəbbəti kim olursa olsun. Washington iki dəfə prezident olandan sonra Kongres, Senat ona təklif etdi ki, qoy konstitusiyanı dəyişək, sən heçsən də bu qədər, sən yaratmışsan ABŞ-ı. Qoy üçüncü dəfə də ol. Washington razı olmadı, George Washington. Razı olmadı. Dedi, xeyr. Mən konstitusiyanı özümə görə poza bilmərəm, lazım deyil. İki dəfə oldum, qanun necə, belə də, çıxıb getdi. Yoxsa Azərbaycandakı kimi 10 dəfə prezident olurlar, bu olmaz, düz deyil. Deməli, Bangladeşdə nə oldu? Həmən bu Mücibir Rəhman başladı ki, aya, mən antiqəri sosializm, mən Bangladeşdə sosializm qurəcəyəm. Zarafat eləmədi.
Zarafat eləmirdi, düzündürdü. Və başladı sosializmi qurmağa Bangladeşdə. Bangladeşin sahəsi az olsa da, Azərbaycandan təxminən bir iki dəfə böyüdü bizim Kuzey Azərbaycandan da bir. Bəli. Hə, iki dəfə bir. Amma əhalisi çoxdur. Hələ o vaxt 150 milyon idi, 130 milyon, 150 milyon idi əhali. Bu başladı sosializmi qurmağa. Sosializm də çoxu bilir də, xarici ölkələrdə hamısında bilirlər ki, görürdülər də sosializm nədir. Necə oldu SSR-də, görürdülər nə oldu, vəziyyət necə idi, acılıq idi də. Bu boyda Sovet İttifaqında cəmaat acından ölür deyə, ət yox idi, talonla verilir, yadındadır. Talon verirlər bizə aylıq, donmuş, donmuş ət. Biz onu yemirdik, qonşuya verirdik. Ermənidir, qonşu ona verirdik. Bu günə qalmışdı. Sosializm bax budur, axırı budur. Bunu bilirdilər. Ağıllı adamları, Bangladeşin ağıllı adamları bunu bilirdilər ki, sosializm necə fəlakətdir. Ona görə xəlbətdə Bangladeşin ağlı hərbi məktəbinin 250 tələbəsi, 250 cavan zabit durdu, yığıldılar bir yerdə, deməli qərar çıxartdılar. Bu qərarı səhərisi gün hamısı maşınlarda çıxdılar bu qərarı yerinə yetirməyə. Bu qərar nə idi? Çamo, nə idi bu qərar? Durub başladılar, bir-bir müəyyən elədilər ki, Müzivir Əhman, nəinç Müzivir Əhman, qardaşları, əgər ata-anası vardısa, bütün qohum əqrabaları, qardaşları uşaqları, öz uşaqları, arvadının, Müzivir Rəhmanın arvadının qohumları, arvadının qardaşları, onların uşaqları, dayılarının uşaqları, Müzivir Rəhmanın, uşaqlarının, dayılarının uşaqları, əmilərinin uşaqları, hamısının dəqiq siyahını və harada yazıldığını öyrəndilər, qeyd elədilər bu 250 cavan zabit. Ondan sonra bir səhər mindilər maşınlara, getdilər sübh çağı, hamı yuxuda ikən. Bir-bir qapıları döyüb, sındırıb, içəri girdilər. Mücibir Rəhmanın 300-400 nəhər qohum əqrabası kim vardı? Dəxli yox deyir ki, ay humanizm, indi başlayacaqlar, ay humanizm, onların nə ki? Dəxli yox deyir, bu siyasi mübarizədir, bu xalqın taleyi həll olunur. Burada ay bu yazıqdır, ay bunun günahı var, günahı yoxdur, cəhənnəmə kimi. Bütün Mücibir Rəhmanın 300-400 qohum qardaşı nə qədər vardı, hamısını güllələdilər 2 saat ərzində. Bütün tərtəmiz oldu. Çünki sonra biri deməsin ki, ay mənim idi, ay hakimiyyət bizdə idi, ay belə nə bilim ədalətsizlik oldu, ay belə qırıq, heç kim də bir adam qalmadı ki, Mücibir Rəhmanla danışa bilsin. Bax, belə olur, ağıllı adam belə olur. Və bu cürlə də Bangladeşi sosializm fəlakətindən qutardılar. Yəni, deyirsiniz, İranda da Azərbaycan türkləri, bəli, bunlar icmə olsun. Bəli, deyirəm bunu. Bəli, bəli, bax, lazımdır, İranda nə lazımdır? Komite yaratmaq İranda, bu cənub kənardakilər hamı ləğv olsunlar bir-birləri, o bunu bəyənmir, bu bunu söyür, lazımdır bunlar. Özləri, hamı özlərindən razı, bu doktordur, o nə bilim, nədir profesordur, bu nə lazımdır belə profesorlar, doktorlar. İranın özündə bir dənə komite yaranmış, bir dənə, 50 dənə yox. İndi onun zatları ola bilər, davamçıları orada burada. Bir dənə yaranmalıdır və bunun lideri olmalıdır, lider, Lenin. Lenin olmalıdır, burada bunun başçısı olmalıdır, hər yanda olduğu kimi. İndi burada lazımdır onu adını aşkarlama. Yerin göstərmək o lazımdır. Bir nəfər olmalıdır. Hökum çöhrəqanlı kimi ağıllı, səviyyəli bir adam olmalıdır. Adı namı olmalıdır. Və o yaratmalıdır komünü. Əvvələn onun əvəz eləyənlər olmalıdır, ehtiyat. Ehtiyat əvəz eləyənləri olmalıdır. Bir neçə nəfər. Bu işdir, birdən bilindi, tapıldı, öldürüldü. Dərhal yerinə keçsin o şey başqası. Hazır olsun bunu 2 nömrəli, 3 nömrəli, 4 nömrəli o olmalıdır. Bu olmalıdır. Və İranın bütün şəhərlərində ayağa qalxmalıdırlar. Hardan olur olsun silah əldə eləməlidirlər. Beləcə, beləcə.
Bir gün, iki gün ərzində nə qədər ayatolla var, hamısını gedib məhv eləməlidirlər. Evlərində min cür vasitə ilə. Çünki ayatollaları gedir məscidlərə də, mollaların cəmatından bir yerdə çox vaxt namaz qırırlar da, gedirlər. Dəxli yoxdur. Mümkün adam öldürmək istəyəndə onun qabağını almaq olmur. Mən bir hekayə yazmışam ki, qısa şəkildə məzmunun deyil, İrana aid. Bu məsələyə aid birbaşa. Deməli, bir Təbrizdə, bir ailədə bir kişi narazılıq edir də. Elə deyinir, İranda da ədalət yoxdur, haq yoxdur falan, bunu bilirlər. O dəqiqə prokuror hökum çıxardır, prokuror sanksiya verir, məhkəmə hökum çıxarır. Gəlirlər bu kişini və bunun kişi, ailədə ən kişi oğlu, 5 yaşında oğlu onunla bərabər buna dağ çəksinlər deyə. Onu da bunların ikisini də edam edirlər. Bununla çəkilib gedirlər. Bunların bir oğlu olur, cavan oğlu, biznesmen, sağlam, ağıllı, uzun. Bu qayıdır, gəlir, görür ağlaşma, qırğın. Nə olub? Atıqı öldürdülər, balacaq var. Necə? Ondan sonra bu da biznesmendir. Bu gedir, yaxşı pulu da var. Gedir, maşın alır, ondan sonra gedir. Bilir ki, Qəzvində haradasa bir adam var. Bütün İranda məşhur olan bir adam var, bir aqsaqqal var. Bazarın qırağında gedir onun yanına, əhvalatı ona danışır, mən nə eləyim, qisasını alım. Qisas, qəzəb, qisas. Azərbaycan xalqına bu lazımdır, qəzəb və qisas. Gedir bu oğlan onun yanına, o adam da buna yol göstərib, deyir ki, mən təşkil eləyərim sənə kömək, hər şey. Bütün sənədləri bunun üçün hazırlayır. Ondan sonra bunun maşınla nömrəsini də verir. Bu da olur bir ayatollah. Kimi saqqal da çaxlayır, minir gelir, bilir ki ayatollah xanlığı qumdadır. Ha, gəlir orada məsciddə, yoxlayırlar, buraxırlar ayatollah xanlığı da gəlir, orada namaz qılır cəmatla. Ha, bu da gedir, baxırlar hər şey yeri yerində. Ha, cavan anam saqqal, ha, ayatollah, ha, sənədi də var. Ha, gelir onun yanına, çatır ayatollahı. Ondan sonra çıxardır mağazları, park, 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 Xamneyə 20 güllə dəli deşi eləyir, hamı dağılır, qaçır, qorxur. Çıxır, ondan sonra aləti var, tüstü bıraxır, aləm tüstürə itir, minir maşına, gəlir Təbrizə. Gəlir Təbrizə, gedir prokurora, prokuroru da öldürür, ondan sonra gəlir hakimin yanına, hakimi də öldürür, bunu mənə yazdığımdır. Ondan sonra aydındır, sakitləşir. Bunlar da üzərinə gəlir, oxşum, axır müəyyən elib tapırlar, bunu da edam eləyirlər. Tutub edam eləyirlər, bu da veçir eləmirdi, mən aldım qısasını. Bu gedir, ölür, öbürü dünyaya gedir. Öbürü dünyaya gedən kimi mələklər, Allahın sarayındakı adı, orada, haradasan, ay oğul, ay qəhrəman, ay əsr müsəlman, əsr müsəlman. Harada sən müsəlmanları xilas elədin? Yəni fikrinizcə əsl müsəlman qisasını alan müsəlman? Xamneyinin düşmənləridir əsl müsəlman. Xamneyi ən böyük İslamın düşməni Xamneyi və İran ayatollalarıdır yer üzündə. İslamın bir nömrəli düşməni. Sonra gəlir məsələn Rusiya ya başqa ya hər hansı başqa ölkələr, xarici ölkələr. Ondan sonra bunu deyirlər ərə sən nə elədin ərə sən ləcə qəhrəm olsan. Gör nə olur axırına bax. Və deyir, səni bilsən nə var? Bu da deyir, nə var o dünyada da, aydındır da. Deyir, nə var? Deyir, səni Allah qəbul eləyəcək. Allah səni qəbul eləyəcək. Çünki Allah yeryüzündə hələ sən kimi qəhrəman kişi görməyib. Ondan sonra bunu aparırlar, Allah buna pərdə arxasından təşəkkür eləyir. Deyir, sən o nə istəyirsən, onun da istədiyini də buna verir. Ölməzliyi istəyir, nə istəyir buna verir. Bax, bu mənim hekayəmdir. Heç kim oxumuyor, ben babaca ölçənə. Biri demirlər ki, Əlistan İzad belə bir şey yazır. Bizə qoyub bir dənə, bir dənə. Heç burada səs çıxmır, qaldı canımda olar. Belə olar mübarizə. Əlisəm əllim, İranın Azərbaycanın sərhədləri boyunca təlim keçirməsinə bir münasibətinizi bildirmədiniz. İran bununla nə mesaj vermək istəyir? Hala bunun bu aydındır, əzizim. Bu xox gəlir, xox gəlir. İran Azərbaycana girən döyür, mənə ağlıma çıxmır. Azərbaycanla müharibə eləyən də döyür. Prosto xox gəlir ki, ermənilərə müəyyən kömək eləsin. Azərbaycanlılar qorxsun, ermənilərə müəyyən güzəşt eləsin. Çünki erməni ilə xarakteri fars, paşlı deməli olar ki, eynidir.
Ben asıl değilim. Bu Ermeni ile evlenenler hepsi bir Azerbaycan'da, onlarda hepsi bir şahsiyet, hepsi bir kişiliği yoktu. Yoktu. Mümkün de Ermeni ile onun bir hamı maksada göre. Çünkü vaktiyle ben de, demirem, at çekmirem de. Fransızın hoşuna gelirdi Ermeni ile. Sovyet dövründe hoşa gelirdi. Ermeni ile evlenene vazife verirdi. Böyle verirdi, ona göre evlenirdiler. Ama indir evlenirdiler. Bu harici işlerine ne de o Azerbaycan'ı kesmiş harici işlerine alır. Yekeper. Tofik Süzgarov? Yok, hadi bir de bundan kabakçı. Yekeper. Elmar Mehmet Yarov. Mehmet Yarov. Neyse özü kohumdu. Hali İsrail'i değil, oğlunu da okudum, oğlunu da Ermeni'yle evlendirir. Oğluna Ermeni. Ne herhalde. Danışmak dahi ne kadar, ne kadar problem olur. Şu ülkede ne kadar adaletsizlik, haksızlık olur. Mümkün de öyle yere göğe sıkmır. Böyle bir adamı Azerbaycan dilini bilmir, bunu getirip Harici İşler Nazırı koyurlar. Bir şey olur. Güzene güzene. Uşaklar taklidini çıkardı. Özü özüne gülürdü. Özüne bakıp gülürdü. İndi yəqin diqqət etdiniz, bu günlərdə prezident bir sıra ölkələrdən Azərbaycanın səfirlərini geri çağırdı, onları yeni səfirlərlə əvəz etdi. Ümumiyyətlə, Azərbaycanın bu xaricdə səfirlərinin təyin edilməsi məsələsinə münasibətiniz necədir? Səfirlərimiz Azərbaycanı yaxşı, Azərbaycanı düzgün ifadə edə bilirlərmi? Azərbaycanın maraqlarını qoruya bilirlərmi? Bəxtiyar Vahabzadənin oğlu, sağ olsun. Çox həqiqətləri açıb bilir. Çok ağırlı oğlandı, ağırlı oğlandı. Yegane onu təsif eləmək var ki, biraz dünya tarixindən, dünya fəlsəfəsindən, belə şeylərdən biraz dadı da, kənar düşüb, diplomatdır. Diplomatiyaya aid bütün ədəbiyyatı zədi yaxşı oxuyub, yaxşı bilir, nümunələr gətirir. O qeyd eləyir, açıq deyir bütün məsələləri. Quzeya, bizdə olan bütün məsələləri açıb göstərir. O səfirliklər rüsvayçılıqdır. Ona görə görünür bizim Azərbaycan hökuməti özü də bunları görmüşük, bu rüsvayçılıqları, bu səfirlərin yaramazlıqlarını görüb. Ona görə görünür, mən elə bilirəm ki, yəqin ki, müsbətə doğru, yəni də o şey biraz ağırlı adamları, biraz qeyrətli, biraz şəxsiyyətli adamları gətirib göndərir səfir. Hər səndir ki, adam... İnana bilmir. Eğer böyle olsa, böyle olsaydı çok yaxşı olardı. Birinci növbədə Azərbaycan xalqının, xalqın xaricdəki simaları onun səfirləridir. Onun simasıdır, onun çöhrəsidir. O səfirlərin işçiləridir. Bu səfirlik gedib burada alverlə məşğul olduğunca o universitetin rektoru neydi, onunla yaxşı da oğlu səfirdir ya, nəm özü neydi? Abil Məhərrəmov. Hə, Məhərrəmovun azadları kimi. Gedi burada alverlə məşğuldur, da o, bir səfir ki, gedə alverlə məşğul ola, pul qazana, özü üçün nə bilim, villalar tikər, nə? O da ona görə, ona görə bax, əvvəlində dedik ki, Azərbaycanı heç yanda elə bir millət saymırlar. Heç bir dövlət Azərbaycan xalqı işlətmir, sözü Azərbaycan xalqı var. Çünki bu xalq özünün xalq olduğunu heç nə ilə sübut eləmir. Göstərmir. Burada da... Əlsəm əllim, o dərəcədə xalqımıza şağlamayaq. 44 günlük müharibədə Azərbaycan xalqı özü sünki. Xalqın liderləri olur da, yoxdur. Lider yoxdur. Liderlər, bu cür də xalqın nümayəndələri bunlardır. Bunlardır da xalqın nümayəndələri bu yüzdə olan danışırlar da, da göstərirlər. Bəzi telekanallar deyir də, açıq həman Bəxtiyarın oğlu kimi, kəramət kimi, ağırlı oğlandır, ağırlı cavan oğlandır. İşim yox deyir, gizim yox. Bilmirəm nə ilə dolanım, ailəsini saxlayır, yaxşı cavan, savadlı yazıçıdır. Buna imkan yaratmaqdan, bunu yaşatmaqdan bunu tutub durməyə basırlar, sonra bıraxırlar, indi nə qalıb belə, hə nə iləsin belə, belə o, olmaz axı. Azərbaycan son vaxtlar, Azərbaycan dövləti, indi həqiqəti gələk deyəsən də. Xarici siyasəti zadı görsən, görürük, yaxşıdır, axıllıdır, qətiyyət. Macrona qarşı bizim prezidentin çıxışları da bir ləzzət verdi mənə. Hə, çox bəli yıxıb sürmək. Macron kimdir? Macron nə ilə? Macronun Azərbaycanda nə işi var? Macronun Ermənistanda nə işi var gəlirdi? Erməni dövləti dəvət eləyir. Necə buna Rusiya dözür? Mən bilmirəm, onlar orada necə rəftar eləyəcək? İki bir-birlərindən nifrət eləyir. Görünür o alçaq adamlar, alçaq dövlətlər, tez dil tapırlar.
O dəqiqə Ojey Putinlə Makron danışıb, onun razılığa gəliblər ki, onlar Ojey Fransızlar gəlib Ojey Ermənistan Azərbaycan sərhədində yerləşirlər. Məqsəd də budur ki, Zəngəzur dəhlizinə mane olsunlar. Amma yaxşıdır ki, bizim hökumət, dövlət qətiyyətlidir və bunu həyata keçirəcək. Çünki Naxçıvanla Azərbaycanın birləşməsi, ərazisi yol açıq olmalıdır mütləq. Nəyin bahasına olsun, olmalıdır. Çox sağ olun, Əlisə müəllim, minnətdarım. Çox sağ olun, var olun.